Dəstirlər dəstəsinə orta böyüklükdə olan quşlar, qazlar, ördəklər və quqquşlar daxildir. Əksər dəstirlər su quşlarıdır. Bunların ayaqları qısadır və ön barmaqlarının arasında üzmə pərdəsi olur. Dəstənin nümayəndələrində dimdik üstdən yaslaşmış və kəmərləri gönlü çiçiklərlə örtülmüşdür. Bu tip ağız süzücü ağız adlanır. Kostyumlar qidasının çoxunu suda əldə edir. Onlar əsasən onurğasızlar, kiçik balıqlar və su bitkiləri ilə qidalanırlar. Kostyumlar qul lələkləri çox sıx olur və büzdün və su yaxşı inkişaf etmişdir. Onlar yaxşı uçur, üzür, bəzi növləri isə suya baş vurur, ancaq quruda çətin gəzirlər.